Sahibsiz heyvanların mühafizəsi ilə bağlı müxtəlif proqramlar həyata keçirilir. Bu çərçivədə Bakıda xüsusi köşklər qurulur. Enerjiyə qənaət etmək üçün köşklər günəş enerjisi ilə təmin olunur. Sahibsiz heyvanlara göstərdiyiniz qayğı üçün təşəkkür edirik. İki köşkdən biri qurğuya ödəniş etməklə işləyir, digərinə isə işlənilmiş plastik qablar təhvil verilir. Bununla da 40 qram yemin alınması mümkündür. Pilot layihənin həyata keçirilməsində məqsəd qayğıya ehtiyacı olan sahibsiz heyvanlara mərhəmət göstərilməsi ənənəsini formalaşdırmaq, eyni zamanda plastik tullantıların təkrar emalına dəstək göstərməkdir. Bu çox gözəl bir fikirdir, çünki yaxınlaşıb heyvanlar da ondan qidalana bilirlər. Məncə çox gözəl bir ideyadır, bəyənirəm. Çox düşüncəli bir fikirdir, yaxşı eləyiblər, çünki heyvanlar da, onlara da yem lazımdır, onlara da nəzarət eləmək lazımdır. Hesab edirəm ki, insanlarda bir xeyriyyəçi bir o duyğunu oyadırlar, yəni əla bir şeydir. Çox gözəl qarşılıyam. Belə köşklərin olması mənim fikrimdə çox yaxşı bir şeydir. Bu köşklərin artırılması daha çox olsa, yəni mənim fikrimcə sahibsiz heyvanların ac qalması da azalar. Qida köşkləri ilə yanaşı soyuq havada heyvanların sığınması üçün şəhərin müxtəlif ünvanlarında ona yaxın ev quraşdırılıb. Bəsləmə köşkləri Türkiyə təcrübəsinə sığınan bir layihədir. Köşklər də əslində mobil xarakter daşıyır. Bir yerdən başqa yerə aparmaq, daşınmaq xüsusiyyəti var. Ona görə də köşklər də vaxtaşırı olaraq şəhərin müxtəlif yerlərinə yerləşdiriləcək. Hələ ki, yəni ikinci yer dəyişmə edilib, növbəti mərhələdə baxılacaq. Tələbatdan asılı olaraq evlərin, həm də sığınacaqların sayının artırılması nəzərdə tutulur. Fidan Babayeva, Elçin Tağıyev, Qəhrəman Məmmədzadə, Günel Habilqızı, ASTV Xəbər.